Ya, ikinci ki, COVID-19 pandemiyası ilə bağlı təbii ki, paylaşımlar. Ümumiyyətlə o yaşadığımız günlər yadımızdan çıxmır. 5 il idi artıq, 5 il öncə başlanırdı. artıq 5 il keçir və əslən mənə uzun bir müddət kimi gəlir o, çünki insan fikirləşəndə ki, yəni evə qapanmalar, və ümumiyyətlə maskalardan istifadə və hər şeydən təcrid olmaq insana həqiqətən indi düşünəndə çox dəhşətli bir hal kimi gəlir. Amma, Amma mənisə deyim ki, görək, bu COVID vaxtı biz bəzi şeylərin dəyərini bilməyə başladık. Məsəl üçün parkların, açıq havada yeməyin, dostlarımızla ünsiyyəti. Bax bunları unut ə, unutmuşduq axı biz. Amma elə bir o vaxtı Bir-birimizə daha doğma vaxtıq, düzdür, məsafə aramızda olsa da. Amma eyni vaxt eyni zamanda da İskəndər məsələn çox adam deyirdi ki, əgər evdə otursam, kitab oxuyacam, özümə məşğul olacam, mütaliə edəcəm və çoxu başı düşdü ki, əslində məsələ heç də pandemiya filan da deyilmiş, belə məsələlər də var idi. Hə, həm də mənim yadıma gəlir ki, ümumiyyətlə o vaxtı bu COVID yayılanda insanlar marağını statuslar paylaşırdı hə. və bilirsən ki, COVID COVID-dan ən çox belə deyək də zərər alan ölkələrdən biri də İtaliyadır. İtalyanlar o vaxtı ə, sosial şəbəkələrdə görmüşdüm eyvanda çıxıb amma bir yerdə mahnı oxuyurdu. Bizdə də statuslarda yazırdılar ki, bax vaxtilə biz bu eyvanı uzadıb bağlava saydıq. Biz də italyanlar kimi çıxıb ifa eləyə bilərdik ya <laughs> da Əslində bəli, təbii ki biz Əbəsserə Covid-dən danışmırıq. Çünki e, belə bir məlumat yayılıb ki, Covid-in yeni bir ştambu əslində e, gələ bilə, meydana gələ bilər. Təbii ki ümid eləyirik ki, belə bir hal heç yaşanmaz. Çünki e, nə dərəcədə də biz pandemiyə dövründə də pozitiv olmağa çalışsaq da, amma ümid eləyirəm ki, yəni biz belə də pozitiv, belə də yaxşıyıq. Yəni ən azından ara məsafəsini saxlamaq vacibdir. Ola bilsin ki, ki, indi e, bəziləri deyəcək ki, bu şüar artıq ya yəni, da öz aktuallığını itirib, amma görürsüz ki, siz özünüzlə nə asazsınız. E, özünüzü pis edirsiniz, işə getməyini icazə alın və çalışın ki, ə, özünüzü bir qoruyasınız. Bu da çox Bəli. lazımdır. Əllər dəyin mavısınız. Tibi maskalardan istifadə edin. Yəni xəstələnənlər ki, ə, digərlərə də bu yayılmasın. COVID-19 virusu daim mutasiyə edərək yeni xüsusiyyətlər qazanır. Bu gün dövriyyədə olan koronavirus variantlarının 60%-dən çoxu eyni qrup aid olsalar da, lakin artıq virusun yeni xəq ştamı da meydana gəlməyə başlayıb. Virus insanın orqanizmində SARS-CoV-2 virusunun girməyə daxil olmağı üçün hüceyrələrimizə bunun üzərində olan spike proteinlərinin dəyişiklikləri, mutasiya uğraması baş verir və bununla da virus özünü insana təhlükələrdən qoruyur, çünki insan orqanizmində immun sisteminin güclü olduğuna görə və yeni suşlara qarşı müqavimət yaradır və özünü xəstəlikdən qorumaq istəyir. Bunun çünki də mutasiyaya uğrayır, hər dəfə yeni variantlar inkişaf edir. Və ə, bu da yeni ə, bir variantlarındandır COVID-19 virusunun. Bəli, virus mutasiya edir, dəyişir, lakin COVID-19 ştamllarının adı dəyişsə də əlamətləri eyni qalır. Halsızlıq, baş ağrısı, ürəkbulanması, mədədə ağrılar, ə, ishal, ə, qusma kimi şikayətlər olur mikrondan sonra meydana gələn bütün ştamlar kimi hazırki koronavirus da ilk növbədə xroniki xəstəlikləri olan 60 yaşdan yuxarı və immun çatışmazlığı olan insanlar, həmçinin COVID-19-dan peyvəndlə olunmayanlar üçün təhlükə yaradır. Lakin əvvəllər koronavirus böyüklərinin infeksiyası hesab olunurdusa, virusun mutasiyası ilə uşaqlar daha çox xəstələnməyə başlayıblar. Bizim löcə telemon uşaqlar arasında xüsusilə yüksək hərarət şikayəti, burun axıntısı, öskürək əlamətləri ilə müraciət edirlər ə baxdığımız zaman analistlərində COVID infeksiyası da hazırda görülməkdədir. Qrip eventi ilə bütün virusları qorumaq mümkün deyil, amma ən azından onların ağrılışmalarını qorumaq mümkündür. Viruslardan qorunmaq üçün vaksinasiyə qədər gigiyenik normativlərə əməl etmək də vacibdir. Əl gigiyenasına riayət və maskadan istifadə bizi bir çox kəskin respirator virus infeksiyalarından qoruya bilər.